sıralamasında ermənilər də çoxdur. Mən onlara aşıq olsun deyə Noldu Paşinyanı qoşdum. Bu həyatda çox şey puldan keçir. Mən ailəmlə vaxt keçirmədiyim qədər canlıda izləyicilərimlə vaxt keçirirəm. Keçmişi unutturmaya çalışıram. Gəlib buradakı sevgini görəndən sonra qayıtmayım məncə çox çətin olacaq. Azərbaycana xoş gəlmişsən, niyə? Xoş gördük, çox sağ ol. Əvvəlcə istərdim, qısa da olsa, lakonik şəkildə özün haqqında məlumat verəsən. Mən Niya Qurbanova, Gürcüstan vətəndaşı, 27 yaşım var. Gəlmişəm, çıxmışam Azərbaycana. Necə oldu gəldin? Necə oldu? Çox istəyirdim onsuz da Bakını görmək. Uşaqlıqdan çox istəyirdim. Sadəcə imkan yox idi gəlməyə. Həm də elə bil ki, stimul lazım idi mənə gəlmək üçün. Düzdür, yaxındır ölkələr, amma yenə də heç yaşamadığın, heç olmadığın yerə gəlmək o qədər də asan deyil. Mənə padruqam sağ olsun, Vəfa mənə ürək verdi və elə onun verdiyi stimulla risk elədim, gəldim. TikTokda necə oldu ki, məşhurlaşdın? Çünki Gürcüstandan çox sayda, belə deyək də, TikTokerlər var, amma Azərbaycanda bu qədər nə məşhurlaşıblar, nə də ki, sevilirlər. Deyə bilərəm ki, mən əslində canlı yayımlar açırdım, TikTokda videolarda paylaşırdım, amma bu qədər izləyicim, bu qədər dəstəkcim yox idi. Kənan müəllimlə oyun oynayandan sonra bu artmaya başladı. Həm izləyici olaraq, həm tanıyan insanlar olaraq çox artdı. Canlı yayımda nə oldu Paşinyan? Belə bir mahnı rəqs elədin. Bəli. Və sosial şəbəkələrdən, ermənilər tərəfdən təzyiqə məruz qaldın. Bəli. İstəyərdim bu barədə danışasan. Onun səbəbi əslində mənim profil şəklimə Azərbaycan bayrağı qoşma ilə başladı. Çünki mən Gürcüstanda yaşadığım üçün Gürcüstan sıralamasındaydım və Gürcüstan sıralamasında ermənilər də çoxdur. Bildiyiniz üzrə orada ermənilər də çox yaşayırlar. Ona görə də göz qabağında oldum həm mən, həm də bayrağımız. Və bayraq görəndən sonra onlar mənim canıma gəlib, xoşa gəlməyəsi sözlər yazırlardı rus dilində, nə gəldi yazırlardı. Sonra mən onlara aşıq olsun deyə Noldu Paşinyanı qoşdum və başladım rəqs eləməyə, onlara necə deyim, əsəb olsun deyə. Sonra bu videolar paylaşıldı, onlar tərəfindən də paylaşıldı. Orada yaşayan ermənilərin bəziləri mənə yazdı. Düzdür, mənə heç fikir vermədim, amma belə bir hadisə olmuşdu, bəli. Azərbaycana köçmüsən, belə deyək, Azərbaycanda yaşamaq istəyirsən. Bəli. Yəni, belə deyək də, bu qərarı vermək tək başına həm də cəsarət tələb edir. Bu cəsarət hardan yarandı səndə və niyə məhz Azərbaycanda yaşamaq istəyi doğdun? Mən əslində, habilə insanım, çox cəsarət deyəm, balaca vaxtdan belə olmuşam. Orada da Gürcüstanda da tək yaşayırdım. Bura gəlmək səbəbim bir aylıq idi mənim, bir aylıq gəlmişdim. Amma gəlib buradakı sevgini görəndən sonra qayıtmayım məncə çox çətin olacaq. Nəsə işə görə və yaxud hansısa biznesə görə burada qalma səbəbim yoxdur. Sadəcə insanlardan gördüyüm sevgiyə görə qalıram burada. Çox bəyəndim Bakını, ona görə qərar verdim ki, burada qalım. Kirayədə yaşayacaqsan da, yəqin ki, və o kirayə haqqını ödəmək, müəyyən qədər sosial problemlər ortaya çıxa bilər. Onu necə qarşılayacaqsan? Mən onsuz da... Yəni, işləmək haqqında düşünürsən mi Azərbaycanda? Təbii ki də, həmişə mən özüm tək yaşamışam, öz xərclərimi özüm görmüşəm, qazancımı da orada da kirayədə yaşayırdım. Yəni, mənim üçün böyük dəyişiklik olmayacaq. Ha orada yaşayım kirada, ha burada eyni tempdə işimə davam eləyəcəm inşallah. Yəni TikTokdan qazandığın gəlir hesabına belə deyək də bəli. Yaşayırsan və öz ayaqların üzərində dayanırsan. Bəli, ondan əlavə olaraq həm mənim butikim var idi, orada Gürcüstanda hansın ki indi mama işlətir, ateliyem var idi. İndi eyni şeylərə burada davam etmək istəyirəm inşallah. Niyə maraqlıdır, tamaşaçılara da maraqlıdır ki, niyə TikTokdan aylıq gəliri nə qədər olur? Aylıq gəlir sizə heç kim deyə bilməz TikTokda canlı açanlar, çünki elə stabil gəlir yoxdur orada. Belə deyim də, gündə 10 manat ola bilər, gündə 100 manat ola bilər. Yəni, bu sənin enerjinə bağlıdır, necə canlı yayım aparsan ona bağlıdır. Yəni, orada stabil maaş yoxdur.
Azərbaycanda ailə həyatı qurmağı fikirləşirsənmi? Ya ki, hansısa bir Azərbaycanlı oğlan səni gördü, sevdi və sən də sevdin. Fikirləşirsənmi? Yəni, bu fikirdə heç fikirləşmirəm, amma niyə də olmasın? O qismətdir, inşallah. Və belə deyək də, tanınmış blogerlər, tanınmış tiktokerlər bəzən açıqlama verəndə, indi biz də ad çəkməyək, sən də çəkməyə ehtiyac yoxdur. Adətən deyirlər ki, biz heç vaxtı kasıb insandan ailə qurmalıq, gərək imkanlı şəxs olsun. Sən necə düşünürsən? O çox anidən verilmiş cavabdır əslində. Heç kim bilmir sabah nə olacaq. Mən də sabah kasıb ola bilərəm, o dediyim sözlərə peşman olmuş ola bilərəm. Yəni, kasıbla ailə qurmaram deyə bir şey yoxdur. Düzdür, bu həyatda çox şey puldan keçir hal-hazırda. Pulsuzsansa yaşamaq çox çətindir. Pulsuzsansa sayılmırsan, pulsuzsansa heç kim səninlə dostluq eləmək istəmir. Bu bir gerçəkdir, bunu heç kim gizlədə bilməz. Amma hər şeydə dahilə sevgiyi də pula satmaq olmaz. Məncə sevgi var və şərt deyil ki, milyoner olsun, hələ ailə qurasan. Və canlı yayımların birində sən demişdin ki, mənim sevdiyim insan var və indi hal-hazırda münasibətiniz var mı həmin şəxslə? Təbii ki də var, amma mən onun... Varsa bir müəyyən qısqançlıqlar olurmu? Sənin, yəni, ətrafında səni sevənlər çoxdur və nəzərə alsaq ki, onların içərisində əks-günüsün nümayəndələri də üstünlüyü təşkil edirlər. Bu, yəni, şəxsi həyata haradasa bir mani yaratmır? Yox, heç bir mani yaratmır. Mən onun haqqında nə canlı yayımda danışmıram, nə belə intervyularda danışmıram. Gözə çox inanıram, ona görə də bu suallara cavab verə bilmirəm. Universitet bitirmişsən, yoxsa yox? Ali təhsilin yoxdur. Heç həyatda, yəni səni indiyənə qədər unuda bilmədiyin bir travman olubmu? Bir ağrı, bir acın olub? Mən canlı yayımlarda da bəlkə mənə izləyirsiniz. Mən həmişə deyən gülən insan olmuşam. Mən niyə bu qədər deyib gülürəm, niyə bu qədər enerjikəm? Onun adda əslində çox şey yatır. Özümü aldadıram, özümü keçmişi unutturmağa çalışıram. Ona görə də özümə söz vermişəm ki, o keçmişi əsla xatırlama, ondan əsla fikirləşmə. Olubdur, hər insan həyatında olub travmalar, amma heç vaxt bunu danışmayacağım. Başlamaq bacarırsan? Bacarıram, bəli. Hara qədər? Yaşadığım və yaşatdığı travmaya baxır. Bax, indi könlündən nə etiraf gəlir ki, heç vaxt heç yerdə etməmsin? Mənim bura gəlmə səbəbim onlardır əslində. Mənim bu qədər güclü, o uzaqlıqda yoldan çıxıb gəlmə səbəbim, hal-hazırda burada yaşamaya qərar vermə səbəbim də onlardır. Mənim həyatımda əgər dəyişikliklər oldusa, onun səbəbi də mən izləyənlərdir, sevənlərdir. Mən onlara niyə fan demirəm? Çünki mən onları ailə kimi görürəm. Biz, mən ailəmlə vaxt keçirmədiyim qədər canlıda izləyicilərimlə vaxt keçirirəm. Onlarla söhbət eləyirəm, ürəyimi onlara açıram. Onlarla deyirəm, onlarla gülürəm. Ona görə də mən onları çox istəyirəm. Düzdür, tanımıram sima olaraq, amma o qədər öyrəşmişəm ki, oradakı insanlara. Buradan onları çox istədiyim demək istəyirəm. Yaxşı ki, varsınız, mənə güc verirsiniz, xoşbəxtlik verirsiniz. Çox sağ olun demək istəyirəm.